Rusiya valyutasını ucuzlaşmağa qoymayan amil aradan qalxacaq. Rusiya milli valyutasının rəsmi məzənnəsi 1 dollar üçün 65,50 rubladək bahalaşıb. Xatırladaq ki, Rusiya-Ukrayna savaşı başlanan gün dollar almaq üçün 80 rubl təklif olunurdusa, ötən müddətdə volatillik nümayiş etdirən rublun rəsmi məzənnəsi 18% güclənib. Rusiya prezidenti Vladimir Putin hökumətin iqtisadi problemlərə həsr olunmuş iclasında deyib ki, Qərbin Rusiyaya qarşı sanksiyalarının müəllifləri uzaq görən olmayan şişirdilmiş siyasi ambisiyaları rəhbər tuturlar və bununla da Avropa və ABŞ-ın iqtisadiyyatlarına və xalqlarına zərbə vururlar. Bu sanksiyalar bir çox cəhətdən qlobal böhrana səbəb olur. Onların müəllifləri uzaq görən, şişirdilmiş siyasi ambisiyaları Rusofobiyanın rəhbər tutaraq daha çox öz milli maraqlarına, öz iqtisadiyyatlarına, vətəndaşlarının rifahına zərbə vururlar. Biz bunu ilk növbədə Avropada inflyasiyanın kəskin artmasında görürük deyə Putin qeyd edib. Kreml rəhbər əlavə edib ki, bəzi ölkələrdə bu illik 20%-ə yaxınlaşıb. Bütövlükdə Avrozonada isə əmtəə qiymətləri 11%-dən çox artıb. Rusiya dövlət başçısı həmçinin ölkədə inflyasiyanın sürətinin azaldığına və Mərkəzi Bankın hədəf göstəricilərinə yaxınlaşdığını da diqqətə çatdırıb. İnflyasiya tədricən azalır. Son bir ayda onun tempi mart ayı ilə müqayisədə dəfələrlə azalıb. Qiymətlərin həftəlik artımı artıq 0,1%-ə düşüb ki, bu da artıq Rusiya Bankının inflyasiya hədəfinə uyğun olaraq həftəlik artım tempinə yaxındır. Onun sözlərinə görə, bu il rublun məzənnəsi dünyanın bütün valyutaları arasında ən yaxşı dinamikanı göstərir. Rublun məzənnəsi də möhkəmlənir. Bu il yəqin ki, dünyanın bütün valyutaları arasında ən yaxşı dinamikanı nümayiş etdirir deyə Putin Rusiyanın Qərbin sanksiya siyasətinin öhdəsindən necə gəldiyindən danışarkən bildirib. Rusiya milli valyutasının məzənnəsinə təsir edən amillər nə ilə bağlıdır və gələcəkdə kurs necə dəyişə bilər? İqtisadçı deputat Vüqar Bayramov suallara cavab olaraq bildirib ki, hazırda rublun rəsmi məzənnəsi daha çox inzibati sterilizasiya metodları ilə müəyyənləşsə də bazardakı tələb və təklif də təsirsiz deyil. Rusiyanın milli valyutası Qərbin ilk sanksiyalarına ciddi reaksiya verərək rəsmi valyuta dəyişmə məntəqələrində 135 məzənnəsinədək ucuzlaşmışdı. Amma sonradan Rusiya Mərkəzi Bankı rublun mövqelərini bərpa edə bildi. İqtisadçı rublun məzənnəsinin möhkəmlənməsini bir neçə səbəblə izah edir. Birincisi, sanksiyalar nəticəsində Rusiyanın idxalının kəskin azalması dollara tələbi minimumlaşdırıb. Ötən ay Rusiyada avtomobil alışı 78,5% azalıb. Bu o deməkdir ki, xaricdən mal gətirilməsində ciddi azalma olduğundan iş adamlarının dollara tələbi kəskin aşağı düşüb. Rusiya dollara tələbi əsas sahibkarlar yaradırdı. İkincisi, Rusiya vətəndaşlarının xarici səfərlərinin sayı da kəskin azalıb. Bu da dollara tələbini aşağı salıb. Hər il 7 milyondan çox Rusiya vətəndaşı sadəcə Avropaya gedirdi və artıq bu səfərlər demək olar yoxdur. Bu isə xarici valyutaya tələbi azaldır. Üçüncüsü, Rusiyada ölkədən valyuta çıxarışı 10.000 dollara-dək məhdudlaşdırılıb. Bu isə xarici valyuta axınına imkan vermədiyi üçün bazardakı tarazlığa təsir edir. Dördüncüsü, Rusiyadakı rəsmi məzənnə daha çox alış kursu təsiri bağışlayır. Xüsusən də böyük məbləğdə xarici valyuta satışlarının payı kəskin azalıb. Nəhayət, sanksiyalara baxmayaraq, Avropa İttifaqı müharibənin yalnız ilk 2 ayında sadəcə yanacaq məhsullarına görə Rusiyaya 46,3 milyard dollar ödəyib. Rusiyanın enerji məhsullarının idxalına embargo tətbiq olunmadığı üçün şimal qonşumuz qərb ölkələrindən valyuta almaqda davam edir. Bundan sonra rublun məzənnəsi necə dəyişəcək? Vüqar Bayramov deyir ki, qeyd edilən faktorlar mövcud məzənnəyə təsir göstərsə də Rusiya valyutasının dollara nisbətən yenidən dəyər itirməsi gözləntiləri yüksəkdir. Bir tərəfdən biznes, yeni bazarlar, Rusiyalı turistlər isə yeni ölkələr axtarır. Deməli, yenidən idxalın artması və turist səfərlərinin sayının çoxalması müşahidə olunacaq. Bu isə rubla tələbi yenidən artıracaq. Digər tərəfdən, valyuta bazarındakı məhdudiyyətləri uzun müddət saxlamaq real deyil və bu da kursa təsir göstərəcək. İqtisadçı hesab edir ki, savaş davam edərsə, Qərb mərhələli şəkildə Rusiya enerji məhsullarının idxalından imtina edəcək və sanksiyalar iqtisadiyyata da təsirli olacaq ki, bu da rubla təsirsiz ötüşməyəcək. Bu baxımdan, məhdudlaşdırıcı alətlərə baxmayaraq, yenidən rublun dollara nisbətən ucuzlaşması istisna deyil
və aydındır ki, rubl üçün ən çətin an Avropa İttifaqının Rusiyanın enerji məhsullarının alışından imtina etməsi ola bilər. Bu halda Avropa yalnız neft ixracatından Rusiya illik 104 milyard dollar itirəcək. Digər daxil olmaların, xüsusən də mavi qaz satışından gəlirlərin azalmasını da nəzərə alsaq, valyuta bazarındakı tarazlığın uzun müddət qorunub saxlanılması asan olmayacaq.